Xoş gördük Meydan TV-nin hörmətli tamaşaçıları. Bugün biz sizə Bakı Ağır Cinayətlərə Dair Məhkəmədə Cavid Hüseynovun hakimliyi ilə keçirilən nidaçılara hökmündən danışacağıq. Qonağımız vəkil Ertuğrul Quliyevdir. Əvvəlcədən bildirək ki, hökmə görə Zahir Qurbanlı Rəşadət Axundov, İlkin Rüstəmzadəyə 8 il, Məmməd Əzizov, Rəşad Həsənova 7 il 6 ay, Bəxtiyar Quliyev, Üzeyir Məmmədliyə 7 il, Şahin Novruzluya isə 6 il azadlıqdan məhrum etmə cəzası çıxarıldı. Ertuğrul müəllim, bu hökm gözlənilən idimi? Yoxsa siz fərqli bir hökm gözləyirdiniz? Yox, möcüzə gözləmirdik. Bilirdik ki, bu məhkəmə formal olaraq keçirilir. Yalnız məhkəmə görüntüsü yaratmaq niyyəti ilə. Bu barədə biz müdafiəçilər də öz müdafiə nitqlərində xeyli danışıblar. Təqsirləndirilən şəxslərin özləri də birgə hazırladıqları son sözdə bunu qeyd ediblər. Ümumən də yəni, məhkəməyə verilən ittihamlar o qədər əsassız, o qədər qanunsuz, o qədər açıq-aşkar qurama idi ki, bunun məhkəmədə araşdırılması təbii ki, formal olmalıydı. Nədən ibarət idi o dediyiniz o qanunsuzluq, aşırılıq və detalları var əsas? 6 ay ərzində davam edən məhkəmə prosesində baş verənləri yığcam şəkildə demək çətindir. Qurmalıq nədir? Yəni, səlahiyyəti olmayan bir şəxs heç bir hüquqi əsas olmadan vətəndaşların mənzil toxunulmazlığı hüququna birbaşa müdaxilə eləyir. Evdə axtarış aparılır, məhkəmə qərarı olmadan. Və bu axtarış elə bir tərzdə aparılır ki, bütün üç axtarışların üçü də elə bir tərzdə aparılır ki, evin sakininin ya sakinlərinin mənzilə daxil olan şəxslərin, yəni yad şəxslərin, hamısının hərəkətlərini nəzarət etmək imkanlarından məhrum edirlər. Və belə bir şəraitdə axtarış evin kamlarından deyil, evin əks tərəfindən başlayır və sonra yavaş-yavaş gəlirlər qapıya və qapıdan gah bir narkotik çıxardırlar, gah benzin qoxusu gələn şöqablar çıxardırlar. Molotov kokteyli. İndi bizim üçün o şüşə qabdı. Siyavuş Novruz üçün də molotov kokteylidir. İndi langet olsun. Fərqi yoxdur bunun. Ən əsas odur ki, bu çıxır. Bəli. Və evin sakinləri də təəccüb hissi ilə etiraz edirlər ki, bizim evdə bu iyi siz gəlmək qədər yox idi. Buna istənilən normal adam reaksiya verir ki, bu benzin iyi haradan gəlir? Bura zapravka deyil. Bura neft buruğu yoxdur. Amma evdən benzin iyi gəlir. O evdəki benzindən işlən heç bir aparat yoxdur. Təbii ki, insanlar əgər evdə mənzildə yaşayırlarsa, buna bir təəccüb eləməlidirlər. Bu iyi haradan gəlir, əgər varsa. Amma bu axtarışın sonunda bu qox əmələ gəlir və Novruzlu Şahin Novruz. Şahinin ailəsi, özü də atası, anası, özü. Bunlar kəskin etiraz edirlər ki, siz qoymuşsunuz bunu bura. Çünki siz gəlinə qədər bu benzin yox idi, bu iyi yox idi burada. Bax, belə bir axtarış eyni zamanda Bəxtiyar Quliyevin mənzilində də aparılır. Özü də ki, mənzilin Bəxtiyar Quliyevin paltarları olan dolabda axtarış iki dəfə aparılır. Birinci dəfə heç bir şey aşkar edilmir. Hansı zərurətdənsə ikinci dəfə orada axtarış aparılır. O zaman ki, artıq o otağa ümumiyyətlə heç kim nəzarət eləmirdi. Və ikinci axtarış zamanı həmin axtarılan yerdən bu dəfə narkotik çıxır. Biz onun video görüntülərinə baxmışıq məhkəmədə. Mən əlavə olaraq ona çox detallı baxmışam və Noruz Bəxtiyarın paltarları olan və sonradan oradan narkotik tapılan dolabda birinci axtarışdan sonra paltarların vəziyyətini şəklini çəkmişəm.
Bir də ikinci axtarışdan əvvəlki şəkli çəkmişim. Kör-kör görürsən ki, bura müdaxilə olunub. Belə aşkar şəkildə heç birdən çəkinmədən belə süni tam sübutları yaradılır və süni tam sübutları da məhkəməyə verilib. Biz məhkəmədən ədalətli qərar gözləmirdik. Biz o qədər sadəlik deyirik ki, mövcud şəraitdə məhkəmənin belə deyək, sifarişlə, niyyətlə yaradılan bir cinayət işinin araşdırmasında ədalətlilik və obyektivlik göstərsin və dursun bir bəraət hökmü çıxarsın. Yaxud başqa detallara diqqət yetirin. Buyurun. Üç nəfər ilk gün həbs olunan şəxslər. Şahin, Bəxtiyar, Məmməd. Bunların üçü də ilkin izahatlarında martın 7-sində demək aparılandan sonra ilk izahatlarını öz əllərlə yazırlar. Yazırlar ki, tapılan əşyaların bizə aidiyyəti yoxdur. Hər biri ayrı-ayrıda yazır. Şahin Novruzlu 17 yaş olmana baxmayaraq ümumiyyətlə yazır ki, bunu bizim evə əməkdaşlar gətirir. Birdən-birə bir neçə saatdan sonra bunlar ifadə verirlər ki, bunlar bizimdir, bunları filan vaxtı tanımadığımız şəxsdən almışıq və harada almışıq, günün hansı vaxtında almışıq. Yəni məkan və zamanı göstərilir. Hər bir şey göstərilir. Müəyyən mənada bir konkretlik var. İş materiallarında da belə bir qərarlar var ki, bu üç şəxsin üçü də keçən il, fevral ayının əvvəlindən başlayaraq, hər üçü haqqında məhkəmənin qərarı var. Bunlar ətrafında əməliyyat tədbirlərinin keçirilməsi haqqında, güdülməsi haqqında, telefon danışıqlarına qulaq asılması haqqında, bunların yazışmalarının və digər konfidensialdır. Yəni, şəxsi həyatına müdaxiləyə icazə verən tədbirlərin keçirilməsi barədə məhkəmə qərarı var. Bu o deməkdir ki, bu adamlar fevral ayının əvvəlindən nəzarətdə olurlar. Əgər nəzarətdə olurlarsa və məhkəmə istintaqın rəsmi versiyasına görə bu şüşə qablardır, bu kokteyldir, yoxsa indi nədir, şüşə qablar içində benzin olan və bunlar fevral ayının axırına yaxın bunlara verilib. Deməli, bunu çəkə də bilərdilər, görə də bilərdilər, bunu qeyd edə bilərdilər əyani şəkildə və dəlillə. Deməli, bu qanun pozuntusu. Şəkilləri çəkilərdi. Əgər bunları güdürlərsə, görürlər ki, bu gəldi vağzalın yanında ya metro stansiyasının yanında bir filan kəs, naməlum bir jüquli, yəqin üstündə bunun nömrə nişanı da var, yaxud bir naməlum şəxsdir, onun siri sifəti görükür orada. Bu gəldi, buna bir karofka verdi, o birisində üç, nə bilim, şüşə qabı verdi, yanında da narkotik maddə. Bunların hamısını həm aşkar eləyə bilərdilər, həm müəyyənləşdirə bilərdilər şəxsiyyətini və onlar da cəlb eləyərdilər. Nə deməkdir bu? Belə şey olmayıb. Bu sonradan düşünülür. Bu bir versiyanın tərkib hissələridir. Bu senaryonu yazanlar bəzən elə müəllifliyə eləyirlər ki, onu ustalıqla, peşəkarcasına bunu həyata keçirdilər və açıq deyim ki, belə hallarda müdafiə tərəfinin də imkanları tükənir. Bu dəfə necə? Senaryo mükəmməl yazılmışdı mı? Uğursuz bir senaryidir. Ona görə ittiham haqqı da uğursuzdur. Mən qətiyyən şübhə eləmirəm ki, hökum ondan da uğursuzdur. Ona görə ki, əgər ittiham haqqı bağlı qapı arxasında toplanan sübutların nəticəsi olaraq meydana çıxıbsa və burada müstəntiq, yəni onun müəllifi ittiham haqqını özünün əldə elədiyi sübutlara özünün verdiyi qiymətləri göstəribsə, bu açıq məhkəmə iclasında bütün o sübutlar və üstəlik müdafiə tərəfində təqdim elədiyi sübutlar əlavə olaraq və daha ətrafı araşdırıldı. Burada müstəntiqin hansısa səbəbdən vermədiyi suallar müdafiə tərəfindən verildi. Müstəntiqin tədqiq eləmədiyi, ya belə deyək, bir tərəfli qaydada qiymətləndirdiyi ekspertiza rəyləridir, mütəxəssis rəyləridir və digər sənədlərdir. Bunların hamısı məhkəmədə araşdırıldı və artıq kollektiv olaraq tədqiq olundu və bu tədqiqatların hamısı göstərir ki, bu hamısı sabun köpüyüdür,
cinayetçi deyil. Ne bir sübut var ortaya çıxarılası, ne bir iddiam var təsdiq olması. Bu sabun köpüyle apellyasiya məhkəməsindən gözləntisi nədən ibarətdir? Biz məhkəmədə hiçbir şey gözləmirik, möcüzə gözləmirik. Deməli, gözləntiniz Avropa məhkəməsində de yeniden? Avropa məhkəməsi sübutlara qiymət vermir və Avropa məhkəməsi, əfsuslar olsun ki, hökmün qanunsuzluğunu qiymətləndirmir. Amma biz bilirik ki, bu iş üzrə qəbul edilən bütün qərarlar hamısı bir siyasi iradənin nəticəsidir. O, müsbət də ola bilər bizim üçün bugünkü kimi mənfi və heç bir çərçiviyə sınmayan qərar da ola bilər. Ona görə biz deyək ki, məhkəmə qərəzsiz olaraq, ədalətli olaraq, müstəqil olaraq hansısa qərar qəbul edəcək, istər apellyasiya məhkəməsində, istər ali məhkəmədə, buna biz yəni, təbii ki, ümid eləmirik, gözləyirik, amma ümid eləmirik. Çox qəribədir ki, məhkəmədən bir gün əvvəl Gülər Əhmədov haqqında azadlığa çıxmaq hökmü çıxarıldı və bugün isə nidaçılar 6-8 il arası azadlıqdan məhrum olundu. Burada bir belə deyək, bəlkə sualım ritorikdir. Bu bir bağlantı görürsünüzmü? Bu nədir belə? Bu cəmiyyətə mesajdır mı yoxsa düzdür bu? Oğlum mən nə deyim? Yəni mən Gülər Əhmədovun işindən mənim xəbərim yoxdur. Ümumi məlumatınız var. Mətlə, yəni elə onu demək istəyirəm ki, bu kütləvi informasiya vasitələrində yazılanlar, ekranlardan deyilənlər, hüquqşünas bu yazı pozu ilə o məlumatlar əsasında heç bir nəticə çıxara bilməz və qənaətə gəlməməlidir. Mən Gülər Əhmədovanın işi barədə heç bir şey deyə bilmərəm. Amma bir şey deyim sizə ki, yəni, ümumiyyətlə, mən həbsxanaların əleyhinəyəm. Hesab edirəm ki, Azərbaycanda həbsxanalar qəti şəkildə insanların islah olunması üçün nəzərdə tutulmuyor. Bəs nə üçün nəzərdə tutulmuyor? Yəni, o şərait yoxdur islah olunması üçün. Kiminsə həbsxanaya düşüb islah olunacağı çox böyük sual altındadır. Təbii ki, cinayət törətmiş, bunu etiraf edən şəxslər əziyyət çəkirlər həbsxanada və bu peşmançılıq özü, əgər psixoloji cəhətdən nəticə verirsə, biz hesab edirik ki, bu adam islah olunub, bir də bundan sonra eləməz. Amma ümumən, penitensiar xidmətdə vətəndaşların, ya belə deyək, məhkum olunmuş şəxslərin islah olunması üçün və bunun real olması üçün belə bir şərait yoxdur. Amma son vaxtlar penitensiar xidmətdə islahatlardan danışır, həbsxanaların da ehtiyacı. Penitensiar xidmətdə islahatlar keçirilə bilər. Penitensiar xidmətin müəssisələrində təmir işləri aparıla bilər. Məhkumlara, həbsdə saxlanan şəxslərə televiziya verilişləri nümayiş etdirilə bilər. Onların, indi Azərbaycanda yeni qanun qəbul edilibdir, bir qayda olaraq ona əməl olunur. Həbsdə saxlanan şəxslərin hüquqlarının təmin edilməsi haqqında. Bunlar hamısı məsələnin bir tərəfidir. Amma hüquqda və cəza siyasətində retributivistika deyilən bir cərəyan var. Bu cəza təyin edilərkən onun məqsədlərinə nə dərəcədə nail olmağın yollarını göstərən ya onu tədqiq edən bir elm sahəsidir. Cəzanın islah olunmaq nəticəsi ilə adekvatlığı və ona uyğunluğu məsələsi var. Bu günləri 8 il cəza təyin olundu Zaur Qurbanlıya, Rəşadət Axundova və İlkin Rüstəmzadəyə. O 8 il bu insanların nəyini islah eləməlidir? Hamısı da alisanatlar. Yox, nəyini islah eləməlidir? Bunlar cinayətkar deyil. Və bu günləri penitensiar xidmətdə, ya bu penitensiar xidmətin günahı hesab eləmirəm mən bunu. Amma bu günləri həbsxanalarda günahlılıq və günahsızlıq arasındakı sərhəd tam pozulduğuna görə
Kimin nədən islah olunması? Kimin niyə islah olunması çox böyük sual altına düşür. Bir həqiqətən cinayət törətmiş bir şəxs, heç bir cinayət törətməyən bir şəxslə bir otaqda, bir hücrədə qalıb, onun heç bir qanuna zidd əməl törətməyə, bunun yanında oturub eyni əzabı, eyni istirabı çəkməsinə tamaşa eləyib, nə ala bilər o həbsxana şəraitindən? 17 yaşlı Şahin Novruzlu. Yaxud 17 yaşlı Şahin Novruzlu yanında 35 yaşında bir qatillə oturub, özü günahsız, o birisi də günahkar. Hər ikisi də bunu etiraf edir ki, biri günahsızdır, o birisi günahkardır. Bunların hansı nəyə baxıb islah olmalıdır? Bu mənədə... Məsələ burasındadır ki, cəza alan şəxs, cəzaya məhkum olunan şəxs öz törətdiyi əməllə aldığı cəzanın müqabilində o cəzanın ədalətliyinə inanıb islah olunmalıdır. Bu mənədə... Yəni, o ona layiq olun. Nidacıların məhkəməsi Azərbaycan məhkəmə tarixində nə ilə yadda qalacaq? Nidacıların məhkəməsi kimi? Necə ondan əvvəl generalların məhkəm işi, necə ondan əvvəl liderlərin işi, Qarabağ qazilərin işi, dindarların işi və s. Hamısının adı var. Ən marası odur ki, yəni üsullar, yanaşmalar fərqli olsa da, ümumən bu işlərin üzərindəki damğa sübut olmadan bu adamları cəzalandırmaq, mümkün qədər çox həbsdə saxlamaq, yəqin kənarda qalanlara görk olmaqdan ötürü, ya bir nümunə göstərməkdən ötürü. Bu daha çox buna oxşuyur. Yəni, qorxu xovu yaradılar da cəmiyyətdə? Çox cuman ki, yəni niyyət bu qisas alınır. Mən müdafiə nitqində dedim ki, bu nidasıların işində üç yerdə vendetta sözü işlənir. Biri Vendetta Bəxtiyar Quliyevin Facebook səhifəsində səhifəsinin adıdır. Biri Vendetta maskasıdır. Biri bu Abbas Anar Abbasov vardı bir şahid. Yəni itham tərəfinin əsas kozoru. Biri onun ifadəsində səsləndən Vendettadır. Mən dedi, burada bir dördüncü Vendetta var. O bütün bu işdir. Çünki bütün iş özü intiqamdır. Çünki bir cinayət işi məhkəməyə araşdırmasına verilirsə, biz ilk növbədə ona hüquq müstəvisində yanaşırıq. Təqsirlilik məsələsi nə dərəcədə sübutla, dəlillə təsdiq olunur, ya təsdiq olunmur. Əgər bu suallara hüquq müstəvisində cavab tapılmırsa, yaxud cavab mənfidirsə, onda bir sual meydana çıxır. Bunlar niyə həbs olunur? Cavab da öz-özündən ortaya çıxır və hamıya bəlli. Nəhayət son sual və hamının narahat edən sual. 20 günlük aradır keçən nidacılar son qərarı veriblərmi? Aksiyanı dayandırmaq və ya da davam etmək barədə? Mən bu barədə çətini çəkirəm deməyə. Onu biləm ki, yəni, bu günləri mən müşahidə elədim, hətta söhbət elədim bir neçəsi ilə. Uşaqlar çox zəifləyiblər. İlkin 12 kilo arıqlayıb bu 20 gün ərzində. Amma ümumən görünür bu daxildən gələn bir qüvvədir. Ya təpərdir. Kişi xeylanda bir sterjin olur, içində bir lom deyək, nə deyək ona. Qurur, məğrurluq, inam, özünün dürüst və düzgün mövqədə olduğuna əminlik. Bu görünür onlara əlavə qüvvə verir. Əslində, içərilərində gənclərin yəni bu yaşda təəccüb doğuran xəstəliklər var. Və o xəstəliklərlə bu aclıq heç uyuşmur bir-birinə. Biz çox ehtiyat eləyirdik və indi mən çox narahatam ki, xəstəliklər fəsadlar verə bilər. Amma onların bəziləri məcburi yedizdirilməmək, ya ona məruz qoyulmamaqdan ötürü rəsmən müraciət edib aclıq etdiklərini bildirmirlər də. Narahatçılıq doğurur
Bunlar aclıq aksiyasına başlamaq qərarını birgə veriblər. Və birgə də onun ləğv edilməsi ya ondan geri çəkilməyə, bunu dayandırmaq qərarı verməlidirlər əslində. Onlar daha çox ailələrində yaşanan o gərginlikdən narahatdırlar özləri. Valideynlərini onların aclıq aksiyasına qoşulmaqdan çəkindirməyə çalışırlar. Valideynlərini narahat eləməməkdən ötürü, amma yəni bu sözdə də deyilə bilər ki, biz aclığı dayandırırıq. Amma mən bunu yəni bu cür bilmirəm. Çox sağ olun Elton müəllim. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Siz də sağ olun. Hörmətli tamaşaçılar, bugünkü qonağımız Nidaçıların vəkili Elton Quluyev idi. Bir daha təşəkkür edirik bizi dinlədiyinizə və izlədiyinizə görə.